O çox qələt danışır. Bu söyüşlə nə demək istəyirsən ki? O sənətdir, bu söyüş tərbiyəsizlik deyil. Nədir bunun adı? Ekrandan söyüş söyürsənsə, bəs o bizim tərbiyəsizliyimizi harada görür? Onlara mən kütlə deyirəm, kütlə. Bu nədir? Bax, oğlum, bu dünyada gəlmisən, gedəcəsən. Hünərim var, yaxşı söz deyim. Yaxşı söz deyim, mən də tərbiyələnim. Onu aradan götürmək lazım. Qurban olum, qələt eləmişəm. Bu hökumətin diqqətidir. Burada tərbiyəsiz nə var ki? İkinci ev alıb, sonra üçüncü ev almaq istəyən adamlar da bəli. Bu kino itfağını yedilər, dağıtdılar. Nə yedik, nə dağıtdıq. Namizədliyi verir, görək səni seçirlər. Məni təyin eləməyiblər, mənə səs veriblər. Mən bugün sənətə gəlsəydim, mən sənətdən gedərdim. Bizim bucağı izləyirsiniz. Növbəti müsahibim Azərbaycanın xalq artisti Rasim Balayevdir. Biz onunla son ərəfələrdə bütün gündəmi alt-üst edən bəzi mövzulardan danışacağıq. Daha doğrusu, İctimai TV-nin efirində yayımlanan Alata və serialı ətrafında da bir xeyli çaxnaşma var. Biz ona ideoloji çaxnaşma deyə bilərik. Gənc və yaşlı nəsil aktyorlarının toqquşması ilə rastlaşırıq. Ümumən Azərbaycan filmlərinin indiki durumu, əvvəlki və gələcəkdəki Azərbaycan kinosu necədir, necə olmalıdır? Bütün bu mövzular ətrafında Rasim Balayevlə söhbət edəcəyik. Hər vaxtınız xeyir, Rasim əlim, necəsiniz? Salam. Rasim əlim, sizin adınızdan bir neçə saytda məqələlər yazıldı, açıqlamalar paylaşıldı ki, bəs Rasim Balayev Alata və serialını ciddi şəkildə tənqid edib və burada tərbiyəsizliyin olduğunu deyib, söyüş səhnələri var və s. belaxır. Və ardınca da Talih Yüzbəyov post paylaşdı ki, tərbiyəsizlik əslində xalq artistlərinin özləri tərəfindən edilən bir şeydir. Məsələn, onlar gənc aktyorların haqqına girirlər, onların almalı olduğu pulu alırlar, onların almalı olduğu evləri alırlar, nə bilim nə bu formada. Siz nə düşünürsünüz bu məsələ haqda? Ümumiyyətlə, oxumuşsunuz həmin postu? Bizim filmlərimizdə birinci professional dramaturq materialı yoxdur. Yəni, filmin bel sütunu onun senarisidir, dramaturji materialdır. Rejissuradır, operator işidir. Çox təəssüf ki, bəzən səriştəsi olmayan adamlar çəkirlər. Bu da öz mənfi cəhətini göstərir. Yəni, bu günləri tamaşaçı 40 il bundan əvvəlki tamaşaçı deyil. Yəni, bu günləri həqiqətən həm rejissorun, həm elə yazanın, həm aktyorun işi daha ağırdır. Bugün tamaşaçı, bugünkü tamaşaçı hər şeydən xəbərdardır. Ona görə o qədər böyük ustalıq lazımdır ki, sən o tamaşasını cəlb eləyə biləsən. Bax, bu çatmır. Bilirsiniz, film, mən onu təkrar-təkrar deyirəm, film vizual sənət olduğundan, yəni təsvir sənəti olduğundan mətni çox sevmir. Mətndə çox lakonik olmalıdır, yəni yığcam əsas fikir. Filmdə baxışlar var, pauzalar var, bundan sonra müxtəlif bugünlərdə texnika maşallah yaxşı inkişaf eləyib. Yəni, o qədər şeylər eləmək olar ki, amma çox təəssüf ki, bizim filmlər o ki, çəkilir, televiziya filmləri hiss olunur ki, tələm-tələsi elə çəkilib təhvil vermək naminə tələm-tələsi və o baxımdan da o bayaq dediyim komponentlər, rejissura, senari və operator işi və s. Mən qınamıram, qoy çəksinlər. Amma onu tamaşaçılar narazıdır. Tamaşaçılar bugünkü filmlərə o qədər vurulmurlar. Məsələn, mən eşidirəm ki, bizim köhnə filmlər, hansı ki o vaxtı o qədər də uğur qazanmamışdı, bugün çox baxılır. Niyə?
Çünki filmin bir məqsədi olur və tamaşaçıya nəsə mesaj göndərir, tamaşaçıya nəsə bir fikir, ibrətamiz bir şey göstərir. Bugün o yoxdur. Lazımasız diyaloglar, nə bilim, nələr, nələr. Ustalıq, bir növ ustalıq çatmır ki, tamaşaçını razı salsın. Yaxınlarda sizin adınızdan bir çox sosial şəbəkələrdə açıqlamalar paylaşıldı. Dedilər ki, bəs Rasim Balayev İctimai TV-nin efirində yayımlanan Alatava serialı haqqında tənqidi fikirlər səsləndirib. Təkcə sizin yox, eyni zamanda digər sənət adamlarının adından paylaşılan fikirlər var idi. Ki, bəs Rasim Balayevin fikrincə bu film tərbiyəsizlik örnəkləri ilə zəngindir. Çünki burada vulqar ifadələr səsləndirilib, söhüşlər var və s. Verə ilaxır. Mən elə o fikrimdə qalıram, mən o filmi görməmişəm. Amma əgər eşitmişəm ki, orada söhüşlər var və mən bu işlə tam, əgər ekrandan söhüş söhürsənsə, bunu demişəm ki, bu tərbiyəsizlikdir. Yəni, başqa filmin rejissurası haqqında, senarisi haqqında mən fikri yürütməmişəm. Çünki mən görməmişəm o filmi. Amma eşitmişəm ki, çoxlu söhüş var orada. Söhüş söhmək olmaz ekrandan. Onlar müəyyən elə bir hadisələr, elə bir tragik bir vəziyyət yaranar ki, kiminsə ağzından bir nəsə bir şey. Amma bu çox nadir halda olar. Yoxsa ki, elə bu məişətdə, küçədə bir-biri ilə zarafat eləyən, şit zarafat, latayr zarafatlar elə bunu ekrana çıxartmaq olmaz. Ekran bir söz, o da bir tərbiyə vasitəsidir. Mən demirəm tək tərbiyə vasitəsidir. O həm istirahətdir, həm nəsə tamaşaçıya bir fikir aşılamalısan. Bu söhüşlə nə demək istəyirsən ki? Rasim əli, məsələ belədir ki, həmin filmin ekranlara təqdim olunan versiyasında söhüşlər səs effektinə örtülüb. Amma həmin videonun, həmin filmin YouTube-a yüklənmiş versiyasında təhqirlərin üzəri örtülməyib, tam verilib. Talih Yüzbəyov sizin və digər sənət adamlarının tənqidi məsələsi ilə bağlı, tənqidi mövqeyi ilə bağlı bir post paylaşdı və postda yazdı ki, mənə görə filmlərdə söhüş söylülməsi təhqiramiz bir hərəkət deyil, yəni tərbiyəsizlik deyil. Bəs nədir? Baxın, görün nə yazır. O sənətdir. Yazır ki, söhüş söymək tərbiyəsizlik deyil. Bir sıra böyük şair və şairlərimizin şeirlərində, yazıçılarımızın əsərlərində, filmlərimizdə də söhüş var. Bir söz də dedim. Keçmişdə olub bu. İmkanlı adamlar şairlərə, məsələn, kiməsə sataşmaq istəyir, şairlərə pul veriblər. Seyid Əzim Şirvaninin böyük şairdir. Çoxlu həcvləri var. Onu pul verib kiməsə sataşmaq istəyiblər. Ya zarafat eləmək istəyiblər. Bu həcv janrı tamam başqa bir şeydir. Amma bizim filmlərə baxın. Daha bugünkü günə kimi neçə illərdir film çəkilir. Orada uzaq başı o situasiya elə yaranır ki, orada əsərin o obraz dözə bilmir, nəsə bir kəlmə, bir söz işlədir. Amma başdan ayağı bu, bəs bu söyüş tərbiyəsizlik deyil, nədir bunun adı? Adı nədir bunun? Əgər sən fikir demək istəyirsənsə, bunun ustalığın varsa, sən tamaşaçıya nəsə aşılamaq istəyirsənsə, ağıllı bir şeydən istifadə elə, söhüşdən niyə istifadə edirsən? Söhüş söyən adam aciz adamdır. Bir söz nə tərdir? Ümumiyyətlə, dünyada, məsələn, Stalinin haqqında filmlər görmüşsünüz da, yəni, bugün də Moskvada onun haqqında seriallar çəkirlər, qabaqçı filmlərdə də. Sonra mən tarixən, Teymur Ləng olub, nə bilim, müxtəlif sərkərdələr olub. Bunlar söhüş söhməyiblər, qışqırmayıblar. Bunlar o qədər güclü adam olublar ki. Məsələn, Stalinə deyiblər ki, filan kəs belə şey deyir. Deyir ki,
Mənə belə gəlir ki, onu aradan götürmək lazımdır. Bəs salam, Stalin niyə qışqırsın ki? Çünki bütün hakimiyyət bundadır. O niyə qışqır? Qışqırar o, onun dediyi, cəzalandırdığı adamı sürüyə-sürüyə aparırlar, güllələməyə. O qışqıra bilər. Ay Stalin, qurban olub, qələt eləmişəm. Belə elə bilər. Amma Stalin və yaxud obraz, əgər bir adama sirayət eləmək istəyirsə, niyə söhüş söhməlidir? Söhüş acizlik əlamətidir. Müdrik adam söhüş söhməz. Bəziləri deyirlər ki, biz filmlərdə aktyorların dilindən o söhüşləri verməklə, aktyorları daha təbii, insanlara daha doğma bir obraza çeviririk. Səhv fikirdir. Aktyorları daha təbii eləmək üçün başqa üsullar var. Aktyorun öz məktəbi var, rejissorun öz aktyorla işləmək məktəbi var. Bu söhüş kara gələn şey deyil. Məsləhət 4. Yenə də deyirəm, söhüşü nadan, ondan sonra ömründə ədəbiyyat, mədəniyyət, nə olduğunu bilməyən adamlar söhür. Bəzən biri söz nətərdir? Bir baxışla, aktyorun baxışıyla. Elə söhüş söhmək olar ki, ancaq baxışla, mətinlə yox. O söhüşdən daha təsirli ola bilər. Bunun üçün işləmək lazımdır, aktyorla iş görmək lazımdır, rejissura lazımdır. Burada dramaturgiya lazımdır. Yoxsa bu söhüşlə tamaşaçı cəlb eləyə bilməzsən sən. Özü bir söz nətər deyil. Bəli, bu bəzən o şeydə, İndi türk filmləri çox uğurlu çəkilir. Vaxtı ilə bu Şabanı oynayan aktyor vardı, Kemal Sunan. O bir dənə çox üzr istəyirəm tamaşaçılardan. Belə bir, bəzən deyərdik, eşək oğlu eşək. Məsələn deyirəm, belə bir sözü. Heç o bizim filmlərdə o da yoxdur. O da yerində eləyirdi, o da gülüş yaradırdı o vaxtı. Amma bu çıxış yolu deyil, ekrandan söhüş söhməzlər. Bəs o bizim tərbiyəsizliyimizi harada görüb? Eşitdiyimə görə deyil ki, nə bilim, ev alanlar, nə bilim, nə alanlar. Gerizəkalı ifadəsi işlətmək, gerizəkalı ifadəsi işlətmək, ev almaq, xalq artisti adı, bu mövzulardan talih bu tərbiyəsizliyidir. Facebookunda yazıb ki... Yox, o çox qələt danışıb, çünki zaman belə gətirib ki, müəyyən insanları hökumət qiymətləndiriblər, keçmişdə də olub. Məsələn, Nizamiyə, nə bilim, başqa böyük şairlərə ənam veriblər, şahlar, onu qiymətləndiriblər, tutalım, şeydir, ya məşhur Rudəkidir, nə bilim, klassik şairlərimizə. Yəni, belə də indi Sovetdən gəlmədi bu, ad verirlər, sonra məsələn aktyorlara, rejissorlara, sənət adamlarına mənzil verirlər. Yox, bunun bu hökumətin diqqətidir, sənətkar adamlara diqqətidir, burada tərbiyəsiz nə var ki? Yox, bunun bir ev alıb, sonra ikinci ev alıb, sonra üçüncü ev almaq istəyən adamlar da bəli. Belə, əgər, mən bilmirəm, əgər belə bir şey varsa, o həyasızlıqdır, o başqa sözlərdir. Amma gənc aktyordur, bunun yaşamağa yeri yoxdur, tutalım ona bir otaqlı ev verirlərsə, bunun harfı tərbiyəsizliyidir. Çox belə absurd bir fikirdir bu. Amma burada belə bir ifadə var, yazır ki, lətifəsi bu xalq artistlərimizdən uzaq. Bizə görə tərbiyəsizliyi məbəd dediyiniz teatrda gənc aktyorlar kirayədə qala-qala özünə dövlətdən ikinci ev istəməkdir və əməkdar artist xalq artisti adına görə başqa aktyorların haqqına girməkdir. Hə,
Ha, bu tərbiyyəsizlik deyil. Talih Hüznüyov deyilir ki, tərbiyyəsizlik budur. Valla, mən, bax, elə ona görə də elə adamların filmi anlaşılmır. Anlaşılmır. Çünki onun fikrində bir dumanlar var, duman. Bilmək olmur o nə demək istəyir. Biz konkret söhüşdən danışırıq. O kimsə belə həyasızlıqla siz dediyiniz kimi elə, amma gənc tamaşaçı özü də deyilsə ki, gənc aktyor kirayədə yaşayır, ona ev verilməsi bəyəm nədir? Tərbiyyəsizlikdir. Çox səhv fikirdir bu. Deyir ki, o gənc aktyorlar qala-qala böyük insanların ev alması deyir tərbiyyəsizlikdir. Niyə böyük aktör xalq artistidir, xidməti var, ona hökumət, prezident ev verib. Bunun nə pisdir ki? İndi o da, o gənc. Məsələn, mən erməninin evində kirayədə yaşamışam 4 il. Sonra qonşulu evdə yaşamışam. Tramvayda gəzmişəm. Heç bir vaxtı mən xalq artistiydim, maşınım yox idi. Pul toplaya-toplaya gedim. Bu yavaş-yavaş inkişaf eləyir də. Yoxsa adam, sonra da gördülər ki, mənim müəyyən əməyimi qiymətləndirib, mənə ev verdilər. Gördülər ki, mənim evim yoxdur, mən qonşu. Bir 5 otaqlı evdə, 3 otağında mən olurdum, ikisində qarolçu. Giriş bir idi, ona uplasyonlu deyirlər. Mən elə evdə yaşaydım. Bəs bu, gördülər ki, mən əziyyət çəkirəm, mən heç nədən əsəbləşirəm. Və mənim bu yaradıcılığıma mənfi təsir göstərir, mənə əl tutdular, kömək elədilər, bu narazı pisdir. Məsələn, bəli, bizim qonorarımız həmişə az olub, yəni başqa ölkələrlə müqayisədə. Amma məsələn, mən 2 türk filmində çəkilmişəm, orada işitdim ki, orada aktyorlara da ev vermirlər. Amma yaxşı para verirlər, o parana gedir ev alır. Bizə az para verirlər, amma havayı ev verirlər. Yəni, elə gəlir, eynə-eynə olur. Yəni, evlə həmin o pulu kompensasiya? Yəqin ki, bəli. Bəs bilirsiniz nədərdir? Prezident təqavüsü, bilirsiniz nədən yaranıb? Rəhmətli Heydər Əliyevə deyiblər ki, Vera Şirye Rus dram teatrının gözəl aktrisası. Yadınızdadırsa, Süleyman Rüstəmin Ana və Paştəlyon şeirin əzbər Azərbaycan dilində yəhudi bir aktrisa. Deyiblər ki, yoldaş Əliyev, Vera Şiriyə zibillikdə butulka yığır. Niyə? Dolana bilmir. Vaxtında xidməti olub, çıxıb təqavüdə çox az miqdarda 100 manat, 150 manatdan dolanır. Və Heydər Əliyev, Allah rəhmət eləsin, o prezident təqaüdün fikirləşdi, bugün çox adamın əlindən tutur. Mən başqa respublikalarda oluram, belə şey yoxdur orada. Bu köməkdir da, aktyora köməkdir. Məsələn, indi Moskvada, özü bütün Rusiyada yox. Rusiyanın böyük şəhərləri var, axı. Bir Sankt-Peterburqda, bir də Moskvada aktyorlara indi əlavə 30 min rubl maaşının üstünə belə hökumət kömək eləyir aktyorlara. Yəni, bu narası pisdir. Bəzilər deyir ki, siz və sizin kimi xalq artistlər, əməkdar artistlər, bu yöndə tənqidi fikir bildirən artistlərimiz hansısa oyunun qurbanı olub, özlərinin də xəbəri yoxdur və qaralama kampaniyasının bir iştirakçısına çevrilib. Xəbəriniz var ümumiyyətlə elə bir şeydən? Yox, mən heç kimi qaralama fikrində olmamışam heç vaxt. Heç kimi qaralama. Əksinə mən müdafiə olunmuşam. O qədər mənə üstümə yeriyiblər ki, mən özə haqsız, yəni, tutalım, mən burada oturmuşam, deyir ki, bu kino itfaqını yedilər, dağıtdılar da. Nə yedi, nə dağıtdıq? Gəlin, belə əksinə bunlara mən cavab vermişəm. Ay, bala, bir gəlin, bizi ilə oturun, bir iki saat gör. Axşama kimi kef eləyirlər. Bəli, axşama kimi burada ziyafətlərdir. Bu hamısı
Şey, böhtan, yalan, şər böhtan damız. Bəlkə özləri yiyə bilmir deyə sizin uşu olsun deyə bilmirlər. Yox, bilirsiniz nətədir? Mən elə adamlara dedim ki, əgər burada kino ittifaqında sədr olmaq istəyirsiniz və yaxud rəhbər işlər. O bizim konferans olur, namizədliyi verir, görək səni seçirlər. Axı bu illərdə bura seçilən adamlar, indi özündən demək olmasan, qram-qram mən hörmət qazanmışam özümə və bu insanlar mənə belə ümidlə baxıb səs veriblər. Məni təyin eləməyiblər, mənə səs veriblər. Sayıblar səsi. Yaxşı, belə o qara güruhçulara ancaq mən cavab vermişəm, amma mən heç kimin üstünə getməmişəm. Əksinə, mən həmişə, məsələn, cavanlara demişəm ki, şərait yaratmaq lazımdır. Məsələn, mənim bu günləri mən fikirləşirəm ki, mən bugün sənətə gəlsəydim, mən sənətdən gedərdim. Niyə? Çünki öyrəndiyim şeyi institutda dəxli yoxdur, aktyor olsun, rejissor olsun, ya kinoşunası olsun, nəsə. Onu realizə etmək üçün teatr aktyoruna səhnə lazımdır, kino aktyoruna da çəkiliş meydançası. Əgər bugün yoxsa, Azərbaycan filmi kino çəkmirsə, mən o vaxtı qaynar bir vəziyyətə, qaynar filmlərin qaynar vəziyyətinə düşdüm. Və, yəni, bugün o aktyorlar mən dediyim yerlərdə yetişməlidir, rejissorlar. Əgər bu olmursa və o bildiklərin öz zəhni biliklərin bacarığı ilə tamaşaçıya göstərməlidir. Rasim əllim, hazırda müasir dövrün aktyorlarının, yəni gənc aktyorların böyük bir qisminin əllərində bayraq elədiyi bəhanə budur ki, biz bu filmləri, bu qısa metrajlı filmləri öz maliyyəmizlə, öz gücümüz hesabına ərsəyə gətiririk deyə bizi qınamağa haqqınız yoxdur. Bəlkə deyirəm, bir sədr olaraq bu işlərin, belə deyim də, atalarından biri kimi hansısa bir təşəbbüslə çıxış eləyəsiniz və o insanlara fərdi cəhətdən film istehsal edilərinə görə büdcə ayrılsın və bu bəhanələri bir növ kəsilsin. Bu barədə planda var. Yəni, biz bilirsiniz, kino ittifaqının kino çəkmək səlahiyyəti yoxdur. Amma keçən il biz bir-iki sənədli film çəkə bildik. Sənədli film. O səlahiyyətli Mədəniyyət Nazirliyi, sonra Kino Agentliyi ilə biz sıx əlaqədəyik və istəyirik ki, bu adamlara biz meydan açaq, kömək eləyək. İttifaq bu, deyil, birləşək də yəni. Bir növ olaraq biz məsələn, ola bilsin ki, o camiyədə bu gəncləri tanımırlar, amma bizim içimizdə elə adamlar var ki, gənc adamların işlərini bilirlər. Biz tövsiyə xarakterli onlara məsləhət verəcəyik ya Allah qoysa, inşallah. Ki, arkadaş, qabaq debüt var idi, debüt. Debütdə belədir ki, qısa filmlər çəkirdilər rejissorlar, iki hissəli, üç hissəli. Və adamlar baxırlar ki, aha, bu böyük film çəkə bilər. Ondan sonra film verir. Bir söz nətərdir, sən bilmirsən mən nə dərziyəm, mənə gətirib parçanı verirsən, mən də onu körləyirəm. Əvvəl deyirsən ki, bu kukliyyətik, görürsən ki, kukliyyət tikdiyim, deyirsən bu bazarır. Yox, biraz böyük kukliyyətik, sonra lap adamatik. Bu kino da belədir ki, gərək bunu göstərəsən ki, bunu sən bacarırsan. Bu qədər ağır tənqidlərdən sonra həmin insanlarla əməkdaşlıq eləməyə səbirin çatacaq? Mən bu üzü uyana gedən adamlardanam da, yəni bu dünyayla yaşlı adamlar. Mən istəyirəm ki, mənim ali məqsədim budur ki, mən yeni istedadlı cavanlar görüm və görüm ki, kino etibarlı əllərdədir. Və sonra mən indi bu saat nə çəkilirəm, nə film çəkmək rejissor kimi heç vaxt mənim fikrimə gəlməyib. Hətta mənə təklif olunub. Mən demişəm, zəif rejissorların sayını artırmaq istəmirəm. Və o həmin adam
kino studiyanın direktoru qucaqlayıb öpüb ki, bu başqaları olsaydı deyərdi ki, ver çəkim. O özü təklif elədi mənə. Dedim, mən kino çəkə bilmərəm. Mən bilirəm o nə deməkdir. Mən o kuxnanı, mətbəxi bilirəm nə deməkdir. Mən icazə verin, elə aktyorluğumu eləyim, bəsimdir. Yəni, mənim başqa fikrim yoxdur. Çünki mən, bilirsiniz, bu dünyada hər bir insan öz taleyi var. Bax, 3 nəfər, 5 nəfər yığaq, hərəmiz bir qiyafə deyik. Mən sənə heç vaxt mani ola bilmərəm. Sən də mənə mani ola bilməzsən. Əgər belə döyürsə, belədirsə, gəl birləşək, bizim dostluğumuzdan bəlkə bir iş ortaya çıxdı. Mən belə baxıram dünyaya. Yəni, onu tənqid eləməklə, belə eləməklə, o onun tutub əyağından dartmaqla, bununla iş getməz. Ki, hamı bir-birinə kömək eləməlidir. Köməyi də eləmək üçün ürək lazımdır, istedad lazımdır. Aciz, istedadsız adam heç kimə kömək eləməz. Və bütün bu söhbətlər əgər söyüşdən gedirsə, bəli, 1000 dəfə təkrar edirəm, ekrandan tamaşaçıya söyüş göndərmək olmaz. Tamaşaçıya yox, bir-birinə deyirlər, amma elə bir ki, bilirsiniz nədərdir? Sayvamazlıdır, məsələn, oturub arvad, uşaq, zatsan, söyüş söyürsən. Olmaz. Bəs birdən izləyicilər özləri də bu söyüşləri qəbul edirsə necə? Yəni, onlar da bunu normal qəbul edirsə. O eləyən, onlara mən inciyirlər. Onlara mən kütlə deyirəm. Kütlə. Kütlə. Kütlı ə. Lə kiçikləndirən şəkilcidir. Küt. Bəli, adam var hır-hır, axmaq zarafatları, ondan sonra elə siz dediyiniz söyüşləri. Belə baxır, çox maraqla ölür, qəş eləyir gülməkdən. Bu nədir? Sən bir dənə şeyə baxın ki, oradan bir nəsə götürəsən. Bədbaxt oğlum, bu dünyada gəlmirsən, gedəcəsən. Bir dənə bir ağıllı fikirə qulaq az, bir yaxşı bir ibrətamiz bir şey götür. Yoxsa bu nə deməkdir? Bu nə həyat tərzidir? Bunun üçün də insanlar ona görə deyirlər ki, çox mütaliə eləməlidir. Mütaliə elədiyicən dünyanın gözəl adamlarının əsərlərini oxuduqca adam kamilləşir. Kamilləşir. Bu olmayandan sonra bizim mənəm-mənəmliklə heç nə əmələ gəlmir. İnsan gərək, mən neçə dənə böyük sənətkar görmüşəm. Antonioni görmüşəm. Yəni, mənə söhbət eləm, böyük elə bir qırağdan baxmışam. Jalakiyaviçüs vardı. Ondan Əjdər İbrahimov, məsələn, Seyid Bəyli, sonra Çingiz Aytmatovdan mən söhbət eləmişəm. Və bütün bu insanların hamısını sadə insan görmüşəm. Allahın dostu. Çünki bu, o qədər istedadlıdır ki, o başqa şey fikirləşmir. Heç bilmirsən nə geyinmirsən, sən bax ki, kimsən, o özünün aləmindədir. Yəni, istedaddanla adamlar belə olur. Minnətdaram, çox sağ olun. Amma belədir da. Mənim gənədə pozisiyam belədir, qalır. Çox sağ olun. Heç mən bilmirdim belə söhbətlər gedir. Çünki hətta sizi açıq mübarizə aparmamaqda ittiham eləyənlər var idi ki, düşündüm bu müsahibə ilə həm də onlara cavab vermiş olarıq. Cavab, qardaş, bizim başqa niyyətimiz yoxdur. Mən kimisə aşağılamaq üçün demirəm. Mən gənədə deyirəm, o filmi görməmişəm. Amma deyirlər, orada çoxlu söyüş var deyəndə, demişəm ki, bu söyüş tərbiyəsizlikdir. O, ekrandan söyüş söhbəti olmaz. Hünərim var, yaxşı söz deyim. Yaxşı söz deyim, mən də tərbiyələnim. Çox sağ olun, Rasim mənim. Təşəkkürlər. Siz sağ olun, sağ olun. Var olun.